Sentyabrın 8-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə, gecə bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Güclü şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 17-19, gündüz 22-24 dərəcə, Bakıda gecə 17-19, gündüz 22-24 dərəcə olacaq. Atmosfer təzyiqi 768 mm civə sulu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Hava haqqında daha ətraflı Oxu Azın təqdim etdiyi növbəti materialda.